Sumqayıtda evə silahlı hücum olub, ölən və yaralananlar var. RTV Report istinadən xəbər verir ki, hadisə 16-cı mikrorayonda yerləşən Corat bağları yaşayış massivində, fərdi yaşayış evində baş verib. Belə ki, evə silahlı hücum zamanı ailənin iki üzvü, Dağbəy Fərəcov, Suzana Karakaş hadisə yerində ölüblər. İnsident zamanı Türkiyə vətəndaşları Karakaş Yağmur və Karakaş Cansu, həmçinin Tərlan Fərəcov yaralanıblar. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları və təcili yardım briqadası cəlb olunub. Zəruri istintak tədbirləri davam etdirilir.